Braziliyada daşqın qurbanlarının sayı artaraq 78 nəfərə çatıb. Güclü yağış 115 mindən çox insanı evindən didərgin salıb. Fəlakət zonasında qalan sakinlər xilas edicilərin köməyi ilə təhlükəsiz ərazilərə təxliyə edilib. Bundan başqa minlərlə insanın qida və susuz qaldığı xəbər verilir. Yağış həmçinin sürüşmələrə və kiçik su elektrik stansiyasında bəndin qismən dağılmasına səbəb olub.